Salam, hamınızı xoş gördük. Bugün mətbəximdə Tatar mətbəxinə aid olan bir şirniyyat hazırlayıram. Çak-çak adlanır bu şirniyyat. Çox dadlı, həm də bol kalorili bir şirniyyatdır. Hazırlasaz, əminəm siz də çox bəyənəcəksiniz. Şirniyyat iki hissəlidir, xəmir və şərbətdən ibarətdir. Xəmiri çox sadədir. Bizə lazımdır 3 yumurta, 1 çay qaşığı qabartma tozu, və yarım çay qaşığından da az duz. Un isə nə qədər getdi, yəni bərk xəmir yoğrulacaq, təqribən 1 stəkan yarım un eləmək lazımdır. Qabartma əgər paketdə istifadə edirsinizsə 1 paket, əgər evdə hazırladığınız qabartmadırsa 1 çay qaşığı istifadə edə bilərsiniz. Qabartmanın evdə asan üsulla hazırlanması kanalımızda var, izləyə bilərsiniz. Şirniyyatın şərbəti üçün bizə lazımdır 1 stəkan yarım bal, 1 stəkan şəkər tozu, karamelə bənzər bir şərbət hazırlayacağıq. Yəni, qatı bir şərbət olmalıdır bu şirniyyatın şərbəti. Xəmiri yoğurub 20-25 dəqiqəlik dincə qoymaq lazımdır. Balın üzərinə şəkər tozunu əlavə edirik və vam odun üzərində bişməyə qoyuruq. Çox gür odda bişirmək olmaz, yəni bal yana bilər. Ona görə də çox az bir odda, zəif bir odun üzərində qaynatmaq lazımdır. Yumurtanı çalıb üzərinə qabartma tozu və duzu əlavə edirik. Və yavaş-yavaş ələnmiş un əlavə edib bərk xəmir yoğururuq. Xəmiri yoğururuq. Gördüyünüz kimi belə bərk bir xəmir yoğurmaq lazımdır. Üzərinə bir salafan çəkirik. 20-25 dəqiqə saxlayırıq ki, xəmir biraz dincəlsin. Və xəmiri yaymaq üçün yarıba-yarıya un və nişastadan istifadə edirik. Yarım stəkan una, yarım stəkan nişasta qatırıq. Nişasta fərqi yoxdur. Buğda və yaxud qarğıdalı nişastası. Hər ikisindən istifadə edə bilərsiniz. Xəmiri 4 yerə bölüb, kündə tuturuq. Və kündələri bir-bir yayırıq. Çox da qalın olmadan yayırıq kündələri bir-bir. Xəmir bərk olduğu üçün ağır yayılır, ona görə də elə kiçik kündə tutub yaymaq lazımdır. Böyükləri ortadan iki yerə bölürük. Aralarını unluyuruq ki, yapışmasınlar. Və kəsdiyimiz xəmirləri bitki yağında qızardırıq. Bizə bitki yağı lazımdır. Rafinə olunmuş, ətirsiz, dadsız bitki yağından istifadə edirik. Mən qarğıdalı yağından istifadə edirəm. Tavaya yağ əlavə edirik. Möhkəm qızdırıb, kəsdiyimiz xəmirləri içərisində qızardırıb. Tatar şirniyyatının əsl reseptində yağ, kərə yağı işlədilir. Mən birinci dəfə hazırlayanda kərə yağı ilə hazırladım. Kərə yağı tez yanır, amma çox gözəl bir dadı olur. Zövqə görə istəyənlər kərə yağı ilə də qızarda bilərlər. Xəmirləri tavaya az-az əlavə edib qızartmaq lazımdır ki, hər tərəfi yaxşı qızarsın. Hər tərəfini qızardırıq və qızardıqca yağın içərisindən yığırıq. Vam odda 10 dəqiqə pişiririk. Və bişirdikdən sonra sevdiyiniz bir ədviyyatı əlavə edə bilərsiniz, darçın və yaxud hil. Mən vanil əlavə edirəm 1 paket və isti ballı şərbəti üzərinə əlavə edirik. Şərbət mütləq isti olmalıdır, çünki soyuduqda qatılaşıb karamelləşir. İsti-isti qarışdırıb formalara yığmaq lazımdır. Və bu şirniyyatın özünün xüsusi saxsı formaları var ki, onda forma verib saxlayırlar, yəni bərkidikdən sonra formadan çıxardılar. Amma mən belə bir fincanlardan istifadə edirəm. Fincanın içərisinə şirniyyatı doldururuq və
və bir qədər basa-basa doldurmaq lazımdır. Fincanlara yığıb 30 dəqiqəlik soyuducuya qoyuruq. Fincandan qaşığın köməkliyi ilə çıxardırıq. Düzdür, bir qədər səliqəsiz alındı, amma sonradan hazırladıqlarım içərisinə strit çəkdik. Yəni salafan saldıq bir ikisinin də içərisinə səliqəli çıxdı. Sizə də məsləhət görürəm ki, fincanın içərisinə strit çəkəsiz yaxşı çıxması üçün. Tam soyduqdan sonra belə bir şirniyyat alınır. Yerdə qalanları da boş qaba düzüb dondurduq. Çox dadlı bir şirniyyatdır, yəni maraqlı bir şirniyyatdır. Uşaqların da sevəcəyi bir şirniyyatdır. Zövqə görə tərkibi dəyişə bilər. İçərisinə üyüdülmüş qoz, fındıq qata bilərsiniz və yaxud küncüt qata bilərsiniz. Çox dadlı olar. Bugünlük bu qədər. Videonu bəyəndinizsə, like edin. Kanalı izləməyi unutmayın. Ruziniz bol, bərəkətli olsun. Sağ olun.